Həftəlik bürclər Oğlaq, Boğa, Qız bürclərini, torpaq ünsürlərini 17 avqustdan 24 avqusta doğru nələr gözləyir, amma bu həftə torpaq ünsürləri heç xoşuma gəlmədi. Birinci oğlaqlardan başlayaq. Oğlaqlar pul maddiyyatla bağlı nə gizli işlər görürsünüz, pul maddiyyatla bağlı nə yarımçıl edirsiniz bilmirəm. Ətrafınıza ciddi bir şəkildə kaşa vəziyyəti düzəltmişsiniz. Yəni pulla, maddiyyatla, atdığınız addımlarla hər şey bir-birinə qatmış bir vəziyyətiniz var. Çünki tamamlana bilməyəcəyiniz bir sferada dayanmışsınız. Elə bir ki, gücünüz zamanla zəifləyəcək, özünüzü ifadə edə bilməyəcəksiniz, gizlənəcəksiniz. Şəxsiyyətlə əlaqədar oğlaqlar ya yalanlarınız ya da gizlətdiyiniz nüanslar nədirsə hamısı ortaya çıxa bilər. Çünki elə bir ki, bu həftə vulkan püskürəcək. Vulkan püskürəndə də sizin bütün səhv addımlarınız, bütün yarımçılıqlarınız hamısı önə çıxacaq. Özünüzü ifadə etmək, özünüzü qabağa çəkmək, şans olaraq, pul olaraq özünüzü yeniləmək üçün belə deyim də aktivləşə bilərsiniz və bu şans və yeniləmədən istifadə etsəz tam gücünüzü bərpa eləyərsiniz. Hardasa belə deyim də bundan sonra 13 gün çərçivəsində. Həftənin sonlarına doğru oğlaqlar daha ağıllı olmağa başlayacaqsınız, daha söz keçirtməyə başlayacaqsınız. Özünüzlə ətrafına tamamlanmağı həftənin sonlarına doğru bacaracaqsınız. Amma bu tamamlanma tam istədiyiniz güclü formada olmayacaq. Elə bir yenə də zamanla əlaqədar olaraq boşluğa düşəcəksiniz və havada qalmış bəzi nüanslarınız olacaq. Bunları ciddi şəkildə fikir verməlisiniz, çünki gedişat tam boş bir vəziyyətdədir. Sağlamlıqla əlaqədar olaraq qidalarınıza fikir verin. Boğaz səs sistemimizə fikir verin, çünki bəzi nüanslarda problem ola bilər. Oğlaq qadınları daha çox belə deyim də boyun baş sistemimizdə narahatçılıqlar ola bilər. Onlara belə deyim də sağlamlıq zonasına doğru yönəlməz. Ümumi dəyərləndirsək 70%-ə qədər heç o qədər də wow deyil. O həftənizi uğurlu edə bilərsiniz. Boğalara gələndə isə boğalar ətrafla probleminiz çox olacaq. Yəni insanların qarşı tərəfin səhv olduğunu, yarımçıq olduğunu görəcəksiniz, amma onlara fikir düşüncə olaraq təsir edə bilməyəcəyinizi də görəcəksiniz. Çünki onların sizinlə əlaqədar olaraq danışıqları, hərəkətləri elə birisi necə havadadır və boş yanaşmada olacaq. Keçmişdən yarımçıq qoyduğunuz bəzi problemlər ortaya çıxacaq, mübahisə yaradacaq, sizi səhv çıxartmağa çalışacaqlar, qəfəsdə olacaqsınız. Özünüzdən böyük bir kişi kimdirsə onunla bağlı problem, onun sağlamlığı, onun addımlarla bağlı gözləmədiyiniz bəzi yarımçılar olacaq ki, boğalar düşəcəyiniz bir quyu sizi elə bir daha da çırpıntıya səbəb olacaq, daha da panik atağınızı, əsəbiyyətinizi gücləndirəcək. Bizim keçmişdə olan problemlərimizi gələcəyə doğru gətirməklə biz gələcəyimizi dayandırırıq o boğa bürcləri. Buna fikir verməlisiniz. Çox romantik, çox uşaq kimi həssas olacaqsınız, amma bu sizin üçün o qədər də xeyirli deyil. Çünki özünüzü belə deyim də zamanla əlaqədar olaraq tam belə deyim boşluğa salacaqsınız. Beyniniz elə bir anlıq dayanacaq. Yaddaşınız, özünüz, hərəkətləriniz donmuş vəziyyətdə olacaq. 67%-ə qədər həftənizi uğurlu edə bilərsiniz. Sizlərə baxanda qız bürcü daha uğurlu olacaqsınız. Düzdür, səbirsizliyiniz, əsəbiyyətiniz daha çox olacaq. Pulu idarə edə bilmədiyiniz üçün əsəbləşəcəksiniz. Amma həftənin sonlarına doğru insanlara belə deyim də ağıllı olduğunuzu, müdrik olduğunuzu, güclü olduğunuzu həftənin sonlarına doğru göstərməyi çox gözəl bacaracaqsınız. Və bu göstərdiyiniz nüansda da çoxdandır beyninizdə olan planlar, beyninizdə olan yarımçıqlar nədirsə, onları hamısını aktivləşdirəcəksiniz, özünüzü yeni bir alanda gücləndirərək iş, pul, maddiyyatla bağlı böyük bir irəliləyişlər edə bilərsiniz. Yeni təkliflər ola bilər, şərikli işlər ola bilər. Amma bu həftə hər kəsə güvənsiz yanaşın. Danışılan sözlər, deyilən vədlər, ətrafınızda olan insanlar qəbul edin, amma boş yanaşın ki, mən sizi o qədər də önəmsəmirəm. Düşüncə fikirləriniz də o qədər güclü bir vəziyyətdə deyil. Səbrinizi idarə edə bilsəz, həftənizi 74%-ə qədər qızlar idarə edə bilərsiniz. Bir balaca qorxularınız aktivləşəcək. İş, pul, maddiyyat sferasından bağlı qərarsızlığınız artacaq. Bunları zamanla əlaqədar düzəltməlisiniz.